Keçən ilin martın 17-sində mənim qardaşımın oğlu 6 metrəlik quyuya düşmüşdü. Bizim küçəmizə baxılmır. Kanalizasiyamız yama bərbat haldadır. Nə qədər eləyir, heç kəs baxmır. Neçə illərdir bax bu bizim bu küçə bu bərbat haldadır. Kanalizasiyamız işləmir. Yoxdur kanalizasiya. Şirvanda bir qrup sakin etiraz edib. Kanal 13 xəbər verir ki, Şirvan şəhər Neftçilər küçəsinin sakinləri etiraz ediblər. Onların etirazına səbəb yaşadıkları ərazidə kanalizasiya xətlərinin olmamasıdır. Sakinlər deyirlər ki, çirkab suları onların həyətlərinə dolur. Bununla bağlı aidiyyatı qurumlara müraciət etdiklərini, lakin problemin bugünə dək həll edilmədiyini qeyd edirlər. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək yardım edilməsini xahiş edir. Mən Şirvan şəhəri Neftçilər küçəsi ev 22-də İmanova Gülşən Tapdı qızı. Bu küçədə yaşayıram. Evim də buradadır. Bizim şikayətimiz kanalizasiyadandır, küçəmizdəndir. Keçən il martın 17-sində mənim qardaşımın oğlu 6 metrəlik quyuya düşmüşdü. Uşaq özü çıxdı. Bizim şikayətimiz budur ki, bizim küçəmizə baxılmır. Kanalizasiyamız yama bərbat haldadır. Küçəmiz bərbat haldadır. Bütün orqanlara, icraya, nə bilim, vada kanala, evlər idarəsinə, hamısına düşür. Hamı gəlir, baxır, söz verir, gedir. Bir ildir ki, heç kəs heç nə eləmir. Hamı söz verir, gedir, heç nə yox. Biz də insanıq, bizim də uşaqlarımız var, bacımın qardaşım uşaqları var. Gələcəyin əskəri böyüyür burada, gələcəyin anası, həkimi böyüyür. İstəyirik ki, biz də insan kimi yaşayaq, bizim də məhəlləmiz, küçəmiz yaxşı olsun. Bir xeyrimiz, şəhərimiz olanda Allah'a and olsun, utanırıq bu küçədən. İstəmirik ki, bu küçəyə kimisə gətirək. Bizim də borcumuzdur, biz də istəyirik. 22-ci ildir, belə küçə, belə kanalizasiya heç yerdə yoxdur. Yusuf gəl bura. Baba bu uşaq keçəli martın 17-sində bu uşaq kanalizasiyaya düşüb. Baba bu uşaq. Güzel özü çıxıb, öz gücü ilə çıxıb. Düzdür, apardıq, icra kömək elədim bunun məydəsini yuduzdurmağa kömək. Ancaq ki, ondan sonra bir dəfə maraqlanan olmadı ki, bu uşaq öldü yoxsa qaldı. Bu uşağın atası 5 il Qarabağ müharibəsində iştirak edib. 1992-ci ildə 1-ci Qarabağ müharibəsində iştirak edib. Heç bir nə küçəyə baxan olur, nə gəlib soruşan var ki, ay balam, nə oldu? Küçə ağzına kimi dolu olur, kanalizasiyan iyidən dayanmaq olmur da. Səhər-səhər çıxırsan ki, pəncərə açarsan, bir təmiz hava alasan, küçədən elə bir qoxu gəlir ki, elə bir qoxu gəlir ki, vallahi durmaq olmur, pəncərə bağlayırsan. Evə gedib, bax, yorğanlar kif salıb. Eləmişik, mənim yoldaşım veterandır, babalar hamısı bilir. Birinci qrup həllidir. Nə qədər eləyir, heç kəs baxmır. Neçə illərdir, bax, bizim bu küçə bu bərbat haldadır. İcra nümayəndələrinə demişik, yazılı surətdə də, şifahi surətdə də. Bax, sağ olsunlar, asfaltı Mehriban xanım, Allah canını sağ eləsin. Mehriban xanıma ərizə yazıq valideynlər adından. Gəldilər, asfalt çəkdilər, amma bu asfaltı çəkmək üçün nə oldu ki? Su daşır, gedir asfaltı yuyur, bax. Baxın, şahitsiz. Bax belə. Çox bərbat haldadır. Yayda iydən, day ilan, qurbağa, valla tüspağa, day nə çıxmır burada? Kanalizasiyamız işləmir. Yoxdur kanalizasiya. Mənim adım Kişiyev babalardır. Özüm burada yaşayıram, yaxın kanalizasiyanın qırağında. Kanalizasiyamız yoxdur. İydən səhər-səhər durursan, təmiz hava alasan, təmiz hava ala bilmirsən. Elə yüklər gəlir ki, yabırçılıq. Bir də bizim kanalizasiya lazımdır, vəssalam. Deyir ki, düzələcək, düzələcək, ancaq düzəlməyir. Gələcək nəsəkər. Bunu kimi onlarla uşaqlar var bizim küçədə. Baxan yoxdur. Dərdimizi, sərimizi biz kimə deyək bilmirik. Hamı da deyir ki, mənlik deyil. Gələn baxır, deyir, mənlik deyil. Bu, nə bilim, şeydə kitaba düşməyib. Bu kanalizasiya sistemində yoxdur. Biz dərdimizi kimə deyək? Kanal 13 olaraq məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Zəvrali ilə əlaqə saxladıq. O bildirdi ki, söz gedən ərazidə Azərsu Açıq Səhmdar Cəmiyyətinə məxsus kanalizasiya infrastrukturu mövcud deyil və bunun üçün də həmin küçədə müəyyən problemlər yaşanır. Şirvan Su Kanalı İdarəsinin rəhbərliyi ilə əlaqə saxladıq. Onların da bu məsələdən məlumatı var, amma nəzərə çatdırmaq istəyirəm ki, həmin ərazidə ümumiyyətlə tullantı kanalizasiya su infrastrukturu mövcud deyil. Və həmin ərazidə də artıq yağıntılar nəticəsində yaranan qurum suları orada müəyyən problemlər yaradır. Və bugün Ərazi Su Həmdar Cəmiyyətinin həmin ərazidə, belə deyim, o suların kənarlaşdırılması üçün heç bir infrastruktur yoxdur.